Aha kardeşim, ne olmuştu? Ne olur? Sağ ol kardeşim, işim düşüb sənə. Qızla görüşməliyəm. Kizə saatlıq maşımı verə bilərsən mənə. Hə, problem yoxdur oğlum. Can, öpürəm ürək səni. Ha, narahat olma da, yəni səliqəli sürəcəm. 100% arxayın ol. Mən səni tanıyıram da, narahat olma. Götürəklə geç sür. Oldu, çox sağ ol kardeşim. Qaqa, burada solu gözlə, burada çox saxlama çəkirlər. Sür qabağa tez. Bu ayağındakı baxıl nədir belə? Deyə oğlan dindirdi ki, maşın batmasın. Qaqa, qabaqda yama var, sonla götür. Yama var qabaqda, yama var qabaqda, yama, yama. Ver, yavaş yavaş ver, yavaş yavaş ver. Bu ses oradan gəlir. Ver, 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 biraz sağ iş, biraz sağ iş, ver, ver. Yox qadan alın, demə, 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 mən özüm öpürəm, sən əziyyətsən.